Əmək pensiyalarının orta aylıq məbləği 2019-cu ildə 263,159 manat, 2020-ci ilin ilk yarım illiyində 297,85 manat təşkil edib. Bunu parlamentin bugün keçirilən plenar iclasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev dedi. Onun sözlərinə görə 2020-ci ilin sonuna bu göstəricinin 301,1 manat, 2021-ci ildə isə 338,89 manat təşkil edəcəyi proqnozlaşdırılır. Yaşa görə pensiya isə 370 manat təşkil edir. Dövlət Sosial Müdafiə Fondunun xərclərindən danışarkən qeyd etmək lazımdır ki, fondun gələn ilə proqnozlaşdırılan ümumi xərclərinin 97,26 faizi əhaliyə ödənişlər təşkil edəcəkdir. Bu məbləğin 4 milyard 880 milyon 40 min manatı əmək pensiyalarının və 124,74 milyon manatı isə məcburi dövlət sosial sığorta haqları hesabına verilən müavinətlərin hesabına təmin ediləcəkdir. Qeyd etmək lazımdır ki, büdcə layihəsində əmək pensiyalarının sığorta hissəsinin artırılması üçün 338 milyon manat məbləğində vəsait nəzərdə tutulur. Hörmətli həmkarlar, aparılan uğurlu sosial siyasət nəticəsində əmək pensiyalarının orta aylıq məbləği ilbəil artır. 2019-cu ildə bu məbləğ 263,159 manat, 2020-ci ilin ilk yarım illiyində 297,85 manat təşkil etmiş, 2020-ci ilin sonuna bu göstəricinin 301,1 manata çatması. Eləcə də 2021-ci ildə 338,89 manat təşkil edəcəyi proqnozlaşdırılır. Yaşa görə pensiya isə 370 manat təşkil edəcəkdir. Qeyd olunmalıdır ki, minimum pensiya məbləğinin alıcılıq qabiliyyəti indeksinə görə Azərbaycan Respublikası postsovet ölkələri arasında birinci yerdə, orta aylıq pensiya məbləğinin alıcılıq qabiliyyəti indeksinə görə isə ikinci yerdə olmaqla öncüllüyünü qoruyub saxlamışdır. Əvvəlki illərdə olduğu kimi cari və növbəti illərdə də əvəz etmə əmsalının, yəni orta aylıq pensiya məbləğinin orta aylıq əmək haqqı məbləğinə nisbəti də artma tendensiyasına malikdir və bu tendensiya gələn illərdə də davam edəcəkdir. Belə ki, qeyd edilən əmsal 2018-ci ildə 40,8%, 2019-cu ildə 41,5% olmuş, cari ildə həmin əmsalın 43,5% olması gözlənilir. Gələn ildə isə bu rəqəm 48,1%-ə qədər yüksələcəkdir. 2019-cu ildə əvəz etmə əmsalının artımı həmin ildə əmək pensiyalarının minimum məbləğinin 67%-lik həddə artması ilə çox ciddi şəkildə yüksəlmişdir. Cari və növbəti illər üzrə pensiyaların orta aylıq məbləğinin artım dinamikası müvafiq olaraq 14,2% və 9,3% səviyyəsində qiymətləndirilir ki, bu göstəricilər orta aylıq əmək haqqında baş verəcək dəyişiklik göstəricisini xeyli üstələyir.